Türkiyədə prezidentliyə namizədlərin imza toplama prosesi başa çatıb. TRT Haber xəbər verir ki, bu barədə Türkiyənin Mərkəzi Seçki Komissiyası məlumat yayıb. Yüksək Seçim Qurumunun sədri Əhməd Yener deyib ki, prezident seçkilərində iştirak edəcək 4 namizədin namizədliyi dəqiqləşib. Onun sözlərinə görə prezident Rəcəb Tayyip Erdoğan, CHP sədri Kemal Kılıçdaroğlu, Məmləkət Partiyasının sədri Məhərrəm İncə və Ata İttifaqının namizədi Sinan Oğanın prezidentliyə namizədliyinin müəyyənləşdirilməsinə qərar verildiyi bildirilib. Qeyd edilib ki, aprelin 1-dən rəsmi olaraq seçki kampaniyasına start veriləcək. Xatırladaq ki, Türkiyədə prezident və parlament seçkiləri 2023-cü il mayın 14-də keçiriləcək. Rusiya ordusu Ukraynanın Sumı vilayətində Belopoliya bölgəsinə aviasiya bombaları atması nəticəsində bir nəfər yaralanıb, dağıntılar var. RBK Ukrayna xəbər verir ki, bunu Ukrayna Prezident Ofisinin rəhbəri Andriy Yermak sosial şəbəkə səhifəsində bildirib. Düşmən Sumu vilayətinin Belopoliya bölgəsini atəşə tutmaqda davam edir. Rusiya idarə edilən aviasiya bombaları ilə aviazərbə indirib, deyə Andriy Yermak yazıb. O qeyd edib ki, bombardman nəticəsində 2 şəxsi ev, 2 mərtəbəli çox mənzilli yaşayış binası, küçədən keçən aşağı təzyiqli qaz kəməri zədələnib. Ofisin başçısı vurğulayıb ki, Rusiya Ukraynada mülki obyektləri atəşə tutmaqla yeni taktikanı sınaqdan çıxarır. Bu, terrorçu dövlətin tipik terrorudur. Ekvadorun mərkəzindəki Alausi şəhərində torpaq sürüşməsi nəticəsində 46 nəfər itkin düşüb. Bu barədə ölkənin Fövqəladə Hallar İdarəsi məlumat yayıb. Yenilənmiş məlumata görə 7 nəfərin ölümü təsdiqlənib. 27 nəfər yaralanıb, 46 nəfər isə itkin düşüb, deyə idarənin Twitterdəki səhifəsində yayılan hesabatda bildirilir. Ümumilikdə təbii fəlakət zonasında 500 nəfər olub. Beynəlxalq Qırmızı Xaç Komitəsi 163 evin dağıldığını və ya zərər gördüyünü bildirib. Hadisə yerində axtarış xilas etmə işləri davam edir. Braziliyanın şimal əyalətlərində leysan yağışların səbəb olduğu sel və torpaq sürüşmələrində 6 nəfər ölüb. Son bir həftədir davam edən leysan yağışları səbəbindən bəzi şəhərlərdə fövqəladə vəziyyət elan edilib. Təbii fəlakət 6 nəfərin həyatına son qoyub. Bölgədəki 50 mindən çox insanın isə həyatını çətinləşdirib. Milli Meteorologiya İnstitutundan verilən açıqlamada yağışların davam edəcəyi bildirilib və şiddətli fırtına xəbərdarlığı edilib. Axtarış xilas etmə işlərinin davam etdiyi bildirilir. Qeyd edək ki, ötən ay Braziliyanın San Paulo əyalətində leysan yağışlarının səbəb olduğu daşqın və torpaq sürüşmələrində 65 nəfər ölüb. Səudiyyə Ərəbistanında ümrə ziyarətinə gələnləri daşıyan avtobusun qəzaya uğraması nəticəsində 20 nəfərin öldüyü bildirilir. Anadolu Agentliyi xəbər verir ki, Səudiyyə Ərəbistanı mətbuatında yer alan xəbərlərə görə Məkkəyə gedən avtobusun əyləcində baş verən nasazlıq nəticəsində avtomobil körpüyə çırpılaraq yanmağa başlayıb. Qəza nəticəsində 20 nəfər ölüb, 29 nəfər yaralanıb. Hadisə yerinə çoxlu təcili yardım və yanğın söndürənlərin göndərildiyi, yaralıların ətraf xəstəxanalara aparıldığı bildirilib. Yerli mənbələr qəzaya uğrayan avtobusda Yəməndən olan ümrə ziyarətçilərinin olduğunu söyləyib. İspaniyanın şərqindəki Castellon və Teruel şəhərləri arasında baş verən və 5 gündür davam edən meşə yanğınını əlverişsiz hava şəraiti səbəbindən hələ də söndürmək mümkün olmayıb. Yanğın 4000 hektardan çox meşə sahəsini məhv edib. Təxliyə olunan 1500 nəfərin hələ də evlərinə qayıda bilməyəcəyi bildirilir. Yanğının söndürülməsinə 500-dən çox şəxsi heyət cəlb olunub. İspaniyanın baş naziri Pedro Sanchez yanğının baş verdiyi bölgəyə gedib. O mətbuata açıqlamasında bildirib ki, bu yanğın iqlim dəyişikliyi ilə bağlı çox ciddi xəbərdarlıqdır. Sanchez deyib ki, hökumət olaraq onun prioritetləri iqlim dəyişikliyinin təsirləri ilə mübarizə və mülki müdafiə sistemini gücləndirməkdən ibarət olacaq. Sanchez yanğından zərər çəkənlərə hər cür yardımın ediləcəyini vəd edib.